Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Son zamanlar Xəbər Dairəsi kanalımızın ermənilər tərəfindən şikayet olunur. Bizə dəstək üçün şərhlərə Qarabağ Azərbaycandır yazaraq kanala dəstək ola bilərsiniz. İndi isə günün xəbərlərinə keçid edək. Ermənistan-Azərbaycanla şərti sərhədə silah sürət daşımağa devam edir. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Kadrlarda hərbi karvanın görüş istiqamətində irəlilədiyi müşahidə olunur. Həmin yük maşınları böyük ehtimalla canlı qüvvə daşıyır. Bu proses artıq bir neçə gündür davam edir. Davamlı olaraq Ermənistanın təxribatçı əməlləri barədə görüntülər yayılır. Daha sonra sentyabrın 9-u 17-25 adələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Füzuli rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşaraq təxribat törətmək məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, qeyd edib ki, ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində təxribatın qarşısı dərhal alınıb. Daha sonra Rusiya Qırmızı Xaç Cəmiyyətinin Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əsilli şəxslərə göndərdiyi ərzaq dolu yük maşını hələ də Bərdədə gözləyir. Raportun Qərb Bürosunun məlumatına görə Rusiya hökumətinin təşəbbüsü ilə Azərbaycan Qızıl Aypara Cəmiyyəti və Rusiya Qırmızı Xaç Cəmiyyətinin birgə əməkdaşlıq memorunduna əsasən göndərilən yardım daşıyan tır hələ də Bərdə şəhərindədir. Qeyd edək ki, Rusiya tərəfindən Azərbaycanın Qarabağ İqtisadi rayonunda yaşayan erməni əsilli şəxslərin ərzağı olan ehtiyaclarının qarşılanması məqsədi ilə Rusiya Qırmızı Xaç Cəmiyyəti tərəfindən ərzaq və qeyri-ərzaq məhsulları bir ədəd tır tipli nəqliyyat vasitəsinə yükləyərək göndərilib. Rusiyanın Qırmızı Xaç Cəmiyyətinin Qarabağda yaşayan erməni əsilli şəxslər üçün göndərdiyi ərzaq dolu yük maşının Xankəndinə keçidi gecikir. Raportun Qarabağ Bürosunun verdiği xəbərə görə, Xan kəndində yaşayan erməni əsilli ailələr üçün nəzərdə tutulan yardımın bugün saat 10 radələrində əskərhanə keçidinin təmin olunması nəzərdə tutulsa da, yük maşını hələ də Bərdə rayonunda dayanıb. Tırın hərəkətinin ləngiməsinə səbəb kimi bir tərəfin Qarabağdakı Speratçıların növbəti qeyri-konstruktiv müvəqqeyi həmçinin etibarlı mənbələrdən aldığımız məlumata görə Beynəlxalq Qırmızı Xaç Komitəsinin və Qərbin Rusiya Qırmızı Xaç Cəmiyyətinin təzyiqinin nəticəsidir. Xatırladaq ki, Rusiya hökumətinin təşəbbüsü ilə Azərbaycan Qızıl Aypara Cəmiyyəti və Rusiya Qırmızı Xaç Cəmiyyətinin birgə əməkdaşlıq memorandına əsasən Rusiya tərəfindən Azərbaycanın Qarabağ İqtisadi rayonunda yaşayan erməni əsilli şəxslərin ərzağı olan ehtiyacının qarşılanması məqsədi ilə Rusiya Qırmızı Xaç Cəmiyyəti tərəfindən ərzaq və qeyri-ərzaq məhsulları ilə ümumilikdə bir tır ərzaq yükü göndərilib. Daha sonra sentyabrın 9-u 19-15 radələrində Rusiya sülhəmanlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordunun Xocavənd rayonu istiqamətində yerləşən mövqeləri qarşısında yeni səngərlər qazmağa cəhd göstəriblər. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. O bildirir ki, ordumuzun bölmələri tərəfindən görülən tədbirlər nəticəsində aparılan işlər dayandırılıb. Sentyabr 9-u saat 22:50 radələrində Azərbaycan ordusunun bölmələri tərəfindən güya Ermənistan silahlı qüvvələr bölmələrinin günəşli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinin atəşə tutulması barədə qarşı tərəfin yaydığı məlumat tamamilə yalandır. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi bildirib, Ermənistan Müdafiə Nazirliyinin yaydığı bu məlumat qəti surətdə təkzib edirik. Sentyabrın 10-u saat 09:45 radələrində Rusiya sülhəmanlı kontingentinin müvəqqəti yerləşdiyi
Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Füzuli rayonu istiqamətində yerləşən mövqeləri qarşısında yeni səngərlər qazmağa cəhd göstəriblər. Lakin bu barədə Müdafiə Nazirliyi bildirib. Ordumuzun bölmələri tərəfindən görülən tədbirlər nəticəsində aparılan işlər dayandırılıb. Son olaraq, sentyabrın 9-u saat 23:40 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Qarakilsə rayonunun Saybalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan bir neçə dəfə atəş tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi bildirib. Qeyd edib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.